Açıq dərsi giriş sözüyle açan Heydər Əliyev Mərkəzinin direktoru Seyzadə Şəfiyeva, tələbələrə Ulu Öndərin milli mənəvi dəyərlərimizin qorunub inkişaf etdirilməsi, milli ideologiyaya, xalqın mənəvi dəyərlərinə çox böyük önəm verdiyini vurğulayaraq, tarixi mənbələrə əsaslanıb Heydər Əliyevin Azərbaycan xalqı qarşısındakı misilsiz xidmətlərindən danışdı. Mərkəzin direktoru bildirdi ki, Ulu Öndərimiz Azərbaycan xalqının tarixində şanlı səhifələr açıb, Azərbaycanda dövlətçilik ənənələrinin 20-ci əsrin sonlarında bərpa edilib zənginləşdirilməsi, Azərbaycanın müstəqilliyini möhkəmləndirilməsi, onun əbədi, dönməz xarakter alması, ölkəmizin dinamik iqtisadi inkişaf yolu ilə inamla irəliləməsi, beynəlxalq nüfusun sürətlə artması Ulu Öndər Heydər Əliyevin sayəsində mümkün olub. Ölkə gəncləri ilə görüşlərdə Ulu Öndərin dediyi fikirlərdən sitat gətirən Seyidzadə Şəfiyeva bildirdi ki, bizim milli mənəvi dəyərlərimiz əsrlər boyu xalqımızın həyatında, yaşayışında formalaşıb. Milli mənəvi dəyərləri olmayan millət həqiqi xalq ola bilməz. Açıq dərs zamanı tələbələrin diqqətinə çatdırıldı ki, xalqları dünya miqyasında tanıdan, məşhurlaşdıran təkcə onların zəngin təbii sərvətləri və maddi mədəniyyət inciləri deyil, həm də dünya siyasətində mühüm rol oynamış fenomenal tarixi şəxsiyyətləridir. Məhz belə fenomenal şəxsiyyətlərin müəyyənləşdirdiyi mütərəqqi yol hər bir millətin strateji inkişaf konsepsiyasına çevrilməklə onun beynəlxalq aləmdə özünə layiq yer tutmasını təmin edir. Bu mənada Ulu Öndərin Azərbaycanla, xalqımızla bağlı arzuları bitib tükənməz idi. Məhz bu istəklə dövlətimizin gələcəyi üçün misilsiz əhəmiyyəti olan böyük layihələrin, nəhəng işlərin təməli qoyuldu. Bu siyasi kurs bugün ölkə başçısı cənab prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Sonda tələbələr Heydər Əliyevin adını daşıyan muzeydəki eksponatlarla tanış oldular. Gülbəniz Hüseynli, Vüsal Ələkbərov, Xəbər Xətti.